Ukrayna Rusiyanın birtərəfli atəşkəs elan etməsinə baxmayaraq əməliyyatları davam etdirdiyini açıqlayıb. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə, son gün ərzində Rusiya qoşunlarının 16 yaşayış məntəqəsi istiqamətində hücumu dəf edilib. Raket zərbələri nəticəsində dinc insanlar arasında itkilər var. Bundan başqa infrastruktur obyektlərinə də ziyan dəyib. Hazırda Solidar şəhərində ağır döyüşlər gedir. Rusiya qoşunlarının bu istiqamətdə itki verdiyi bildirilir. Bu arada Ukrayna Rusiyanın bir sıra mədəniyyət xadiminə 10 il müddətinə sanksiya tətbiq edib. Siyahıya müxtəlif sahələrdə təmsil edən 119 tanınmışın adı daxil edilib.